Problem çox dərindir. İnsan cəmiyyətinin ən böyük problemi budur. Yəni insan alveri, istismarı, hətta oradan alveri ölümü belə aparıb gətirir. İnsanları öldürməyə belə gətirir. Dünyada BMT-nin rəqəmlərinə görə 30 milyon insan qul vəziyyətində istismar olunur. Bu rəsmi rəqəmdir. Qeyri-rəsmi rəqəmlərə görə 100 milyondan çoxdur. Və orqan ticarəti də çox nəhəng bir ticarətdir. Ümumiyyətlə insanların orqanları alınır, qərb ölkələrinə varlı insanlar üçün daşınır. Və bizim ölkədə belə xaos, müharibə, anarxiya filan olmadığına görə bu problemlər yoxdur. Bizdə problem nə idi? Məcburi əmək cəlb etmə məsələsi böyüdü, uşaq istismarı böyüdü və qadın istismarı böyüdü. 90-cı illərdə biz görürdük, küçələrdə həddən çox uşaqlar işlədilirdi, diləndirilirdi. Və yoxsulluğun, işsizliyin kürqan elədiyi bir dövrdə insanlar aldadılırdı iş adından, qadınlar başqa istiqamətdə istismar olunurdu, kişilər qul kimi istismar olunurdu, heç bir əmək mübarəsi olmadan filan. Bu məsələlər dövlətin rolu ilə, deyək ki, böyük ölçüdə aradan qaldırılır. Biz indi küçələrdə demək olar ki, dilənən, işlədilən uşaqları görmürük, çox az görürük. Qalıb bir elə diləndirilən uşaqlar məsələsi, onu da biz stimul yaradırıq, biz onlara pul veririk, şərait yaradırıq və uşaqların diləndirilməsinə stimul yaradırıq. Ona görə bəlidən müəllim qeyd elədi ki, diləndi uşaqlara pul vermək heç də humanist addım deyil, əksinə çox zərərli addımdır. Məsəl üçün problemin biri budur. Bizdə başqa bir problem nədir? Qadın istismarı məsələsidir. Bununla bağlı da bizim qanunvericilikdə belə əxlaqsız yuvaların fəaliyyəti qaladan olsa da, qeyri-rəsmi olaraq müəyyən obyektlər fəaliyyət göstərir və şantaj yolu ilə, müxtəlif təzyiq vasitələri ilə, biznes məqsədi ilə belə hallara rast gəlir qadınların istismarı. Biz belə bir hallarla məlumatımız olanda mütləq şəkildə dövlət orqanlarına ictimailəşdirməliyik, bu məlumat verməliyik ki, bunun qarşısı alınsın. Bizdə təsəvvür edin, il ərzində ortalama statistika 200-300 haldır insan alverindən, ümumilikdə 200-300 haldır. Onun 96% təkcə qadınlarla bağlıdır. Bu deməkdir ki, bizdə problemin digər tərəfləri artıq qarşısı alınıb, uşaq istismarı, deyək ki, orqan ticarəti filan qalıb bir dənə qadınların istismarının qarşısı alınmasıdır. Bu da cəmiyyətdə həm mənəvi dəyərlərin qorunmasıyla əlaqəli bir problemdir. Biz mənəvi dəyərlərimizi itirdikcə, müasiriyyəli altında, deyək ki, inteqrasiyalı altında Avropa, dəyərlərimizi itirdikcə belə halların sayı çoxalır. Ona görə ziyalı şəxslər, ictimai şəxsləri bu məsələlərə örnək nümunə göstərməlidir. Belə hallar ictimai şəkildə qınanmalıdır. Məsələn, uşaqların tərbiyəsində tutaq ki, əvvəllər daha ciddi bir fikir verirdik. İndi uşaqlara azadlıq verin deyərək, İfrat azadlıq verilir. Ona görə biz tez-tez mətbuatda, sosial şəbəkələrdə görürsünüz ki, hətta məsiyyətli qızların, gənc qızların müxtəlif yollara düşdükləri ilə bağlı, hətta cinayət hadisələrinə belə gətirib çıxardığı ilə bağlı faktlara rast gəldik. O, bunların qarşısı alınmaq üçün biz milli dəyərlərimizi qorumalıyıq. Deməli, milli fəaliyyət planı qəbul olunub, dövlət bu barədə addımlar atıb deyə bizdə bu məsələlər azalır, sırf dediyim bu problemdən başqa. Qaldı ki, bizim dövlət öz müəyyən üzərinə düşən öhdəlikləri yerinə yetirir, müəyyən qaynaq xətt yaradılıb, hüquqi yardım göstərilir, anonimliyi qorunmaq. Hətta biz məlumat verəndə çəkinirik. Məsələn, gətirək, bizdə narkotik kuryerlərdən istifadə edirlər, gəncləri alışdırırlar, sonra onlardan kuryer kimi istifadə edirlər. Bu da insan istismarıdır. Demək, biz onun qarşısını necə ala bilərik? Məhəlləmizdə, qonşumuzda, iş yerimizdə belə bir şəxs, narkotik satan şəxslər haqqında mütləq məlumat verməliyik. Burada anonimlik qorunacaq. Əgər biz məlumat verməsək ki, bəs bu xəbərçilikdir, satqınçılıqdır, sabah bu bizim, bu bomba bizim evimizdə partlayacaq. Sabah bizim uşağımızı zəhərləyəcək, onu narkotikə öyrəşdirəcək. Ha, bizim görə biləcəyimiz işlər var. Bu problemin həlli üçün, çox uzun danışmaq istəmirəm, təkcə dövlət bunun həllini edə bilməz. Bu mümkün deyil, faktiski. Dünyanın heç bir ölkəsində mümkün deyil. Dövlət 50% problemi aradan qaldıra bilər. Digər 50% bizim üzərimizdədir. Biz vətəndaş məsuliyyəti olaraq, cəmiyyət olaraq reaksiya versək, qınasaq, müvafiq qurumlara məlumat versək, uşaq valideynlərinə məlumat versək, yəni bu halların qarşısını bir 50% biz ala bilərik. Ona görə təhsil məsələsi burada vacibdir, məlumatlandırma, təhsil, kitab oxumaq. Uşaqlarımıza biz kitaba alışdırmırıq, hərəsinin əlinə bir dənə bahalı smartfon vermişik, azad internetdə hər cür dəhşətli bir məkandır. Uşaqların psixotron terror gedir beyninə qarşı, onların sadizm kimi əlamətlər, hadisələr orada təbliğ olunur, hətta intiharada gətirib çıxardır, əxlaqi dəyərləri çökdürür, uşaqları öz başına böyüdür.
Yəni tamamilə nəzarətsiz bir forması alaraq biz öz əlimizlə uşaqlara bu smartfonu verməklə. Təəssüf ki, indi valideynlərimiz bu gözəl kitablardan uşaqlarına vermir, amma smartfonu 800 manata, 1000 manata alıb verirlər. Bax, bizim edə biləcəyimiz məsələlərdən biri də budur. Biz passiv mübarizə apara bilərik. Passiv mübarizə budur. Uşağın əlində bunu yox, bunu veririk. Bu çox sadədir. Amma dövlət artıq aktiv mübarizə aparır. Dövlət tədbirlər görür, cəzalandırır, istintaq aparır, ifşa eləyir, şəbəkələr. Bax, məsələn, son bir iki ildə Daxili İşlər Nazirliyi böyük bir narkotik şəbəkəsinin qarşısını aldı. Minlərlə, yüzlərlə narkotik satıcıları həbs olundu, şəbəkə ifşa olundu, min tonlarla narkotik məhv edildi. Yenə də qarşısını almaq mümkündür. Ona görə ki, bayaq dediyim kimi, dövlət bunu tək bacara bilməz. Bu, nəzəri cəhətdən də mümkün deyil. Ona görə bacara bilmir ki, cəmiyyət dəstək verə bilmir. Mən sizə bir şey deyim ki, bizim cəmiyyət həddən artıq zəifdir bu məsələlərdə. Yəni, ictimai müqavimət yoxdur, ictimai mübarizə yoxdur, dövlətlə əməkdaşlıq yoxdur. Medianın, dövlət bir əməqasın mediaya belə bu məlumatı verməyə qorxurlar ki, filan yerdə filan məsələ var. Bax, nə dedək ki, aktiv cəmiyyət yoxdur. Biz ictimailəşdirmirik informasiyaları dövlətə vermirik. Bizim sabah ailəmizdə bu problem gəlib çıxacaq. Biz özümüzü qorumaq üçün bunu eləməliyik. Qaldı ki, məsələnin digər tərəfi, bax, bir maraqlı məqam var da. Son dövrlər, bilirsiniz, sosial şəbəkələrdə, bəli, İlham Məlum qeyd elədi, çox cəlb edici təkliflər ilə sürülür. Xaricdə sürətli, asan biznes, böyük pul qazanmaq. Düzdür, bir çox ölkələrdə pul qazanma imkanları bizdən yüksəkdir, maaşlar, mən buna razıyam. Amma bunların əksər hissəsi yalancı, aldadıcı bir şeylərdir. Bizdə statistikada göstərir ki, Azərbaycandan aparılan, işçi adı ilə aparılan qadınların 96% istismar məqsədi ilə cinsi istismara məruz qoyulur. Eləcə də kişilə, aparılan kişilərin bir çoxunun sənədləri alınır, orada ucuz işçi qüvvəsi kimi istifadə olunur. Əsasən, Ərəb ölkələrinə və Türkiyəyə aparılır. Bəzi hissələrdə nəyin qədər başqa ölkələr, Rusiya, Avropa falan. Demək ki, sosial şəbəkələrdəki bu məlumatları ehtiyatla yanaşmaq, istər təhsil olsun, istər iş olsun, istər biznes qurmaq olsun. Hətta biznes təklif edirlər, bütün sizin məlumatlarınızı alırlar, sonra şantaj kimi sizə istifadə edirlər, güya sizi işə düzəldəcək. Yəni, sosial şəbəkələrdə özümüz də ehtiyatlı olmalıyıq, uşaqlara da nəzarət eləməliyik ki, bizim əslində təşkilatın, cəmiyyətin məqsədi ictimai, deyək ki, mübarizəni gücləndirməkdir. Biz dövlətlə işimiz yoxdur. Dövlət öz işini görür. Dövlətin orqanları var. Öz işini görür. Biz dəstək verə bilərik. Cəmiyyət olaraq biz öhdəmizə düşəni edirikmi? Deyil, etmirik. Mən də edə bilmirəm, siz də edə bilmirsiniz. Məsələn, bizdə bu sayda haqq deyildir. Biz görürük, Avropa ölkələrində deyirlər ki, küçədən keçən acı bir zibil atanda bilə dərhal polisə xəbər verib onu cərimə elətdirirlər. Bizdə belə bir şey yoxdur. Görürsünüz, bu başqa təfəkkürdür. Artıq cəmiyyət passiv qınaq olanda və yaxud deyək ki, müdaxilə eləyəndə, məlumat verəndə bu halların qarşısı azalır. Bayaq dediyim kimi, biz aktiv olmasaq, bu problem maksimum 50% həllini tapacaq. Yəni, bizim küçədə 10 nəfər insan alverin qurbanı var isə, olacaq indi 5 nəfər. Dövlət o 5 nəfərin öhdəsini, digər 5 nəfər bizim boynumuza düşür, məsələnin yarısı. Mən də öz fəaliyyətimdə bir sosiolog, jurnalist kimi tez-tez televiziyalarda, mətbuatda ən çox qabartdığım məsələ bulardı. Çünki müasir dövr çox amansızdır, çox, deyək ki, qorxunçdur, təhlükəlidir. Çünki azadlıq imkanlar böyükdür, internet filan. Və mən fikir verdim, Masallı rayonunda yaradıcılıq, incəsənət, idman mərkəzləri çoxdur digər rayonlara nisbətən. Bu çox yaxşıdır. Sovet dövründə, biz Sovet dövründə böyümüşük, təhsil almışıq. Uşaqlar məktəbdən kənar çox sayda yaradıcılıq və təlim şeyləri var idi. Bir 6-7 yerə gedirdim mən şəxsən. İndi uşaqların bir çoxu avara qalır. Necə deyək? Ya valideyn imkansızlığından qoya bilmir. 50 manat, 30 manat, 40 manat hərəsinin aylığı var. Bəzisi də etimadsızlıqdan qoymur uşağı. Nəticədə nəzarətsiz qalan uşaq boş vaxtlarını digər şeylərə sərf edir. İndi kitabxanada oturmuşam, rayon mərkəzi kitabxanasında. Əvvəllər biz uşaq olanda kitabxanalara həddən artıq insanlar gəlirdi. Xüsusilə şagirdlər, tələbələr, böyük insanlar. Son vaxtlar bu etiraf elə ki, azalır. Məsələn, siz öz ailənizdə, qonşularda, qohumlarda razısın uşaqların bir dərəcədə gəlib bu kitablardan istifadə eləməyə. Yəni, qalsız, pulsuz, məsələn, 15-20 manata olan kitabı kitabxanada pulsuz oxumaq mümkündür. Amma uşaqlar bunu gəlib istifadə eləmir. Biz, deməli, biz burada nəyisə düz eləmirik.